Bugün Müsavat Partiyasının qərargahında Müsavat Partiyasının təşkilatçılığı ilə ictimai-siyasi həyatımızın ən vacib və problemli mövzusu olan seçkilər, reallıqlar və perspektivlər mövzusunda dəyirmi masa keçirilib. Tədbiri giriş nitqi ilə açan Müsavat Partiyasının başqanı Arif Hacılıq qeyd edib ki, dəyirmi masada Real və Azərbaycan Xalq Cəbhəsi partiyalarının da nümayəndələri, ekspertlər və media nümayəndələri də iştirak edirlər. Toplantı seçkilərlə bağlıdır və dəyirmi masamızın adı Seçkilər, Gerçəklər və Perspektivlər adlanır. Bugün burada bizim dəvətimizlə Azərbaycan Xalq Cəbhəsinin Real Partiyasının nümayəndələri, ekspertlər, jurnalistlər, bəzi diplomatik olmuş nümayəndələrini də dəvət etmişik. Mənim almaq verilər ki, Böyük Britaniyanın səfirliyinin buradakı nümayəndəliyinin nümayəndəsində iştirak edirik. Hər kəsində iştirak etdikləri üçün təşəkkür edirəm. Prezident seçkilərində İlham Əliyev və hakimiyyət müxalifətin mütləq seçkidə iştirakını istəyir. Və düşünün, niyə 2008-də? Çünki Bakı Ceyhan yenicə işə düşmüşdü, milyonlarla, milyardlarla neft pulu Azərbaycana axmağa başlamışdı, hakimiyyətin mövqeyi ciddi şəkildə güclənmişdi, hakimiyyətin mövqeyi gücləndikcə qəpik quruş da olsa, nə qədər uğurlasalar da qəpik quruş da cəmaata çatdığı üçün cəmiyyətlə qavruya dəyişmişdi və həmin ili hakimiyyət seçkidə asanlıqla qalib gələcəyinə əmin idi. Yəni, bilmirəm, onların əminliyi haqlı idi, yoxsa haqlı idi. Ancaq hər halda həmin il biz də seçkidə iştirakdan imtina elədik, əksər qüvvələr də seçkidə iştirakdan imtina elədilər. Bir həmin ildə hakimiyyət bizim seçkidə iştirakımızı mütləq istəyirdi. Xüsusən son illərdə isə istəmirdi. 2015-dən bu tərəfə istəmirdi. 2015-də ki, böhran başlayıbdı. Manatın qiymətinin düşməsini bilirsiniz, ölkədə qiymət artımını bilirsiniz, əhalinin sosial sədi vəziyyətinin ağırlaşdığını bilirsiniz. 2015-dən başlayaraq bu hakimiyyət bu xarifətlə seçkilə heç bir şəkildə istəmir. Bayaq Arif Bey burada danışdı 15-ci ildəki parlament seçkilərindən bağlı və 2016-cı ildə referendumdan bağlı müsavatlı cəhdlərini, geri qoyulan cəhdlərini. Məhz ona görə onun qarşısı alındı. Və indi də vəziyyət hakimiyyət üçün ağırlaşmaqda davam edir. Hakimiyyətin öz vəziyyəti gündən günə ağırlaşmaqdadır. Cəmiyyətdə əhvalı dəyişməkdədir, davam edir. Cəmiyyət ölkədə köklü dəyişiklərin üzərində olduğu fikrinə gəlib də artıq. Və bu ölkə daxili əhvalı istər hakimiyyətdəki vəziyyət, istər cəmiyyətin mövqeyi beynəlxalq miqyasda da gedən proseslərlə səsləşir. Beynəlxalq miqyasda yeni bir mərhələ başlayıbdı, 2008-ci ildən sonra başlayıbdı mərhələ, 2014-dən sonra güclənibdi. 2008-dəki böyük iqtisadi böhranla başlayıbdı, əvvəlki illərdə hazırlərdə öz yerində. Və 2014-də Rusiyanın Ukraynaya qarşı təcavüzü və Kırımı ilhaq etməsindən sonra dünya siyasətində köklü dəyişiklik başlayıbdı. Və regionda da o dəyişiklik cəhdləri davam edir. Ona görə də Azərbaycandakı vəziyyətin dəyişmə imkanları ilə beynəlxalq miqyasda gedən proseslər bir-birini tamamlayır. Ona görə də əsas trend, əsas xətt demokratik düşərgənin seçkiləri ciddi şəkildə hazırlaşıb, seçkilərdə köklü uğur əldə etməsindən yönəlməlidir. O demək deyil ki, hər şey bizim planımız üzrə başımız verəcək. Dünyada müxtəlif təcrübələr var. Düzdür, əksər dəyişikliklər seçki kontekstində baş verir. Seçkilərin saxtalaşdırılması və seçkidən sonraki proseslər zəminində baş verir. Amma başqa nümunələr də var. Məsəl üçün, Ermənistanda dəyişikliklərində baş verdi. Parlament respublikasına keçdilər, ona cəmiyyət normal yanaşdı, ancaq dövlət başçısı olmuş adamın təzədən baş nazir gücünə keçmək cəhdinə qarşı bir kampaniya başladı. Gözlənilməz şəkildə o kampaniya böyüyüb, hakimiyyətin dəyişməsinə gətirib çıxardı. Bu ayrıca bir mövzudur zamanı ondan sonra. Başqa bir şərait də Ukraynada baş verdi. Ukraynada hakimiyyət dəyişikliyi nə zəmində baş verdi? Ukraynanın Avropa İttifaqı ilə, birliyi ilə münasibətləri zəmində baş verdi. Yəni ki, şərt deyil ki, hər şey yalnız mütləq seçki kontekstində baş verəcək. Yəni, şərt deyil ki, seçkisiz də bu məsələmizi həlləməyə çalışmalıyıq. Biz aid olanı eləməyə çalışmalıyıq. Şərait öz diktə edəcək, hansı məqamda hansı qərar qəbul edilməlidir. İndiki mərhələdə isə
Burada da qeyd olundu ki, siyasi qurumlar arasında diskussiyaların müəyyən bir çərçivəyə salınması və müəyyən bir normalar əsasında getməsi işin xeyrinədir. Bəli, biz eyni təşkilatlar deyilik, fərqli partiyalarıq, fərqli maraqlarımız var, diskussiyalarımız da olacaq, mübahisələrimiz də olacaq. Ancaq bu mübahisələr həddini aşmamalıdır. Bu mübahisələr cəmiyyətin səmimi hissəsində xəyal qırıqlığı yaratmamalıdır. Və bu mübahisələr qərəzli qüvvələrə bu hərəkətə qarşı kampaniya əsas verməməlidir. Ona görə də diskussiyalarımızda, mübahisələrimizdə biraz daha məsuliyyətli olmalıyıq. Fikir fərqlərinə görə bir-birimizi xəyanətdə ittiham eləməyə tələsməməliyik. Kimin mövqeyi bizim mövqeyimizdən fərqlənirsə, mütləq onlar satdırdılar, hakimiyyətə satdırdılar, başqa bir qüvvəyə satdırdılar, tersini işlətməyə tələsməməliyik, ehtiyac yoxdur buna. Əksindən, mövqelərimizin üstə düşdüyü məqamları dəqiqləşdirib, müəyyənləşdirib, mübarizəmizin o istiqamətlərində əməkdaşlıq eləməliyik, funksional əməkdaşlıq şəklində onu həyata keçirməyə çalışmalıyıq. Görünəcək iş çoxdur və mən isə bilirəm ki, bugün növbəti dəfə yaxşı bir cəhd oldu. Bu cəhd ətrafında söhbətlər davam edəməlidir. Açıq medianın iştirakı ilə bugün çox gözəldir ki, bu qədər jurnalistlər də maraq göstərdilər mövzuya. Bu şəkildə də davam edəməlidir. Üç tərəfli, dörd tərəfli, başqa formatlarda da partiyalar görüşləri davam etdirib, bəlkə də bəzən mətbuatsız, bəzən mətbuatsız diskussiyalar davam etdirib, konkret hədəflərə, konkret məqsədlərə çatmağa çalışmalıdırlar. Çünki dünya dəyişim dönəmini yaşayır, bölgəmiz dəyişim dönəmini yaşayır, Azərbaycan dəyişim dönəmini yaşayır. Bu dəyişimin qarşısını heç kim ala bilməz. Ancaq bu dəyişimin Azərbaycan xalqının maraqlarına uyğun olması, demokratiyaya uyğun dəyişimlərin getməsi, torpaqların işğaldan azad olması qanadının getməsini istəyiriksə, bizim üzərimizdə demokratik şəriyyənin üzərində böyük məsuliyyət düşür. Bu məsuliyyət nəzərə alınaraq fəaliyyətimizi davam etdirməliyik. Prezident seçimləri elan edilərkən və bu hakimiyyət öz ömrünü uzatmağa çalışaraq bu saxta seçkiləri keçirərkən biz artıq orada proseslərə də qoşulmalı, parlament seçkiləri hədəfi ilə seçkilərə qoşulmalıyıq. Arif bəyin çıxışında çox gözəl və maraqlı cümlələr oldu ki, Azərbaycanda seçkilərə insanlar inanmır. Gəlin məntiqi düşünək, Azərbaycanda seçkilər, seçki institutuna inanı darmadağın etmək, yerlə bir etmək kimi deyilmək? Təbii ki, hakimiyyətin. Hakimiyyət çox israrla istəyir ki, seçki söhbətləri ümumiyyətlə olmasın, hətta əlində imkanı olsun, ümumiyyətlə seçkiləri ləğv edər. Sadəcə imkanı yox. Azərbaycan elə bir şəraitdə, coğrafi məkanda yerləşir ki, buna gücü çatmır. Gücü çatsa onu deyilər. Bir dəfəlik seçkiləri ləğv edər ki, seçki söhbəti olmasın. Seçkilərə insanların gəlməsini istəməyən hakimiyyətdir. Və mən anlayıram ki, bunun qarşısında davam gətirəcək və buna qarşı mübarizə üsullarından biri nədir? Məntiq deyir də yəni bunu, elementar məntiq. Məntiq onu deyir ki, müxalifət də çalışmalıdır ki, seçkilərdə daha çox insan, daha çox vətəndaş iştirak eləsin ki, saxtalaşdırma imkanları məhdudlaşsın. Cəmiyyəti avtoritarizmə qarşı mübarizəyə səfərbər etmək, avtoritarizmin arealını daraltmaqdır. Və biz bu imkanlar olan yerdə hər zaman seçkiyə getmişik. Biz o zaman seçkiyə getməmişik ki, seçkiyə ilə bağlı boykot qərarı vermişik ki, məhz orada artıq seçki institutu tamamilə ləğv olunmuş və bizim demokratik seçki mühiti yaradılması istiqamətində göstərdiyimiz səylər istədiyindən nəticəni vermədi. Mən xatırladıram 2010-cu ilin parlament seçkilərində AXCB müsavat blokunun təqribən 3-2 namizədləri qeydə alınmamışdı. Bu şəraitdə hansı seçkilər danışmalılar? Bu bir siyasi mübarizədir, yəni buna bir sakit yanaşmaq lazımdır. Siyasi mübarizədir, o elektoratın sahibi bizik, o elektoratın sahibi olmayan adamlar var ki, o mövqeyə qarşıdırlar. Sürür, həmin elektorata sahib olsunlar, yəni burada qeyri-adi bir şey yoxdur. Yəni, məsələn... Yəni, bu məsələlərdən bağlı, bu məsələlərin üzərində tıklamaq lazım deyil. Seçici müəyyən eləyəcək də axırda. Seçki partiyası məsələsində gəldikdə isə. Mənə gəlir ki, Azərbaycanda seçki partiyası roluna iddia eləyəcək partiya Rusiyalar partiyasıdır.